Bu arada isə ermənilər Qarabağ müharibəsindən bəhs edən bitməmiş mahnı bədii filmini ilk dəfə olaraq Moskvada təqdim ediblər. Ətraflı Rusiyadakı xüsusi müxbirimiz İqbal Rüstəmovun reportajında. Filmin ilk premyerası Sarıgəlinlə başladı. İlk baxışdan yenə də Rusiya ərazisində ardı-arası kəsilməyən Azərbaycan musiqisinin erməni mahnısı kimi təqdim edilməsi düşünüldü. Ancaq filmin rejissoru Arik Manukyan başqa tərzdə çıxış etdi. В этом отношении нам бы, конечно, хотелось, чтобы эта композиция была не разделяющим наши народы, а хоть что-то такое немногое, которое соединяло все-таки. Gənc rejissor sözün düzünü dediyinə görə yoldaşlar tərəfindən tənqidə məruz qaldı. Sən nə etdin? Niyə sarı gəlin dedin? Mahnı Azərbaycan dilində təqdim etməklə onu Azərbaycan mahnısı olduğuna etiraf etdin. Düşmənin əlinə bayraq verdin. Sözlərinin ardı-arası kəsilmirdi. Nəysə, mətləbdən uzaq düşməyək. Film demək olar ki, bir quyuda cərəyan edir. Bomba partlayışı zamanı erməni çalaya düşür. Azərbaycanlını da ora çəkir. İlk öncə şokda olan əskərlər sonradan dialoqa başlayır. Откуда в тебе столько ненависти? Нет, нету во мне ни любви, ни радости, ни угрызений совести, ни ревности. Во мне лишь пустота. Что предлагаешь? Забыть людей, которые построили дом, и этот же дом превратился для них в кладбище? Забыть людей, которые посадили дерево и погибли под этим же деревом? А? Что предлагаешь? Что ты предлагаешь? Мою жизнь бы превратили в ад. Искать виновных на войне самое ненужное дело. Жили бы себе мирно. Нет, мирно уже не получится. Болит! Что у вас может болеть? Ничего. Для таких, как ты, ничего. Əslində, filmdə müsbət və mənfi obraz yoxdur. Mənfi çararlar var ki, o da Azərbaycanın da özünü təcəssüm etdirir. Yəni, rejissor müharibə qanunlarına uyan, ölməyi, öldürməyə bacaran Azərbaycanlı əskərinin obrazını yaradır. Mərhəmətli erməni döyüşçüsü obrazı isə beyinlərə həkk olunur. Erməni onu öldürmək istəmiş düşməninin yarasını bağlayır. Он ölməyə qoymur. Сейчас, мы шлыкимся, придумаем. Сейчас. Очень далеки. Очень далеки. Поэтому они остаются там. Если сейчас так будет продолжаться, они там останутся, они не выйдут. Если был бы хоть малейший шанс какой-то, чтобы они выйдут, я бы, может быть, сделал бы такой финал. Но, к сожалению, на сегодняшний день вся съемочная группа этого выхода не видим. К сожалению. Ermeni rejissoru Arik Manukyanın filminə onun bir ermeni olmasını anlayaraq irad etmək olmaz. O, həqiqətən də filmdə tərəfləri sülhə çağırır. Niyə də çağırmasın? Torpaqlarımız onlarda. Mədəniyyətimiz mədəniyyətləri kimi, tariximiz tarixləri kimi təqdim olunur. Başqa nə lazım? Onlara sadəcə sülh lazımdır. Yalnız biz haqlı olaraq filmdən öncə də, sonra da bu sual veririk. Sülhə çağıran xalq torpağı niyə işğalda saxlayır? Əfsuslar olsun ki, bu sualı yalnız biz veririk. Nə rus seyirci, nə də əcnəbi. Ehtimal olunan müharibədən əvvəl mənfur qonşularımız dünyada özlərinə müsbət imic qazanırlar. Bu baxımdan rejissor erməni millətinin nümayəndəsi kimi üstünə düşən vəzifənin öhdəsindən layiqincə gəldi. Bəs biz niyə susuruq? Nə vaxta qədər yalnız cavab verməklə məşğul olacaq? İqbal Rüstəmov, İntiraz Moskva.